Salam vaqlar. Arzularınıza onu hədəfə çevirməklə, ona doğru addımlamaqla nail olmaq olar. Bu yolda bizi çətinliklərlə birgə bilmədən buraxdığımız səhvlər də gözləyir. Çətinliklərin öhdəsindən gəlmək üçün əzm, səhvlərdən yayılmaq üçün isə MAQ-ın yeni hədəfə doğru rubrikasını mütləq izləyin. İlk dəfə iş görüşməsinə gedərkən necə geyinmək lazımdır ki, bizə ciddi yanaşsınlar? Bu gün bu suala cavablandıracağıq. İş görüşməsi zamanı ilk təəssürat çox əhəmiyyətlidir. Bu səbəbdən geyim müsahibə alanının dəyərləndirməsi siyasına daxildir. Hər kəs düşünür, görəsən hansı libasda müsahibəyə getmək doğrudur? Sizdə olan müsbət enerjini daha da üzə çıxaracaq və bir iş adamı təəssüratını oyadacaq geyimlərə üstünlük verin. Bizim gənclərdə bir də bu xüsusiyyət var da, kostyumu geyərkən bəzi şeylərə fikir vermirlər, hansı ki lazımdır fikir vermək və bu biznes aləmində, yəni onlar sırası göstərir də siz nə dərəcədə çox kostyum giyirsiniz və siz necə də professional insansınız yəni də. Məsələn ki, çiyin səssinə də, çiyin səssi heç vaxt yəni nə boş olmalı deyil, nə balaca da olmalı deyil, yəni də balaca onda sırası hiss olunur o hissəsi. Sonra insan özünə uyğun, öz formalarına uyğun yəni, bu laçkan hissəsi adlandırır. Laçkan hissəsi də nə balaca olmalı deyil, nə böyük olmalı deyil. Əgər böyüksə, o piklapenlə davam olmalıdır. Yəni, o da piklapenlə elə də çox görüşlərdə yox, belə fashion görüşləri hansısa varsa, məsələn, geyimlə bağlı hansısa görüşlər varsa, yaxşı olardı. Sonra belə bir xüsusiyyət var da, yəni kostyumlarda iki düymə olan kostyumlarında üst düyməsi bağlı olmalıdır. Üç düymə olan kostyumlarında ya yuxarıdakı ilə aşağıdakı düymə bağlanmalıdır, ya ortadakı düymə bağlanmalıdır. Yəni, uca sizin bildirir də, siz necə insansınız, kostyum giyən insansınız yoxsa yox, yəni də biznes görüşlərdə də yəni, o uca bilinir yəni hamısı. Sonra məsəl üçün, əgər sizin məsəl üçün ürəvi sıxılırsa, kostyumlara öyrəşməmişsiniz, yeni bir görüşlərə gedirsiniz, birinci dəfədə yəni kostyumlar giyirsiniz, məsəl troika belə bir jiletlə də istifadə edə bilərsiniz kostyumlar alarkən. Bura bir dənə bir xüsusiyyət var da, jilet olan yerdə kostyumu siz bağlamaya da bilərsiniz. Yəni, belə bir xüsusiyyət var da, gözəl xüsusiyyət, onda da özünü daha da rahat hiss edirsən. Tünd boz və ya qara kostyum, ağ uzun qol könlək, geymək uyğun qalustuk, sadə qol saatı, saç düzümünüz səliqəli, üzünüz təmiz, dırnaqlarınız sağ kəsilmiş olmalıdır. Siz də MAQ-da qonaq olan istedadlı gənclərdən biri olmaq istəyirsinizsə, MAQ-ın hədəfə doğru rubrikasını mütləq izləyin və uğura gedən yolda lazımı qaydalara riayət edin.